السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين اللهم صل على محمد وآل محمد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. Salam əziz dostlar, bugünkü söhbətimiz ata, ana, valideyn barəsində idi. Onların üzünə gəlmək, üzünə ağ olmaq, bu ən böyük günahlardan biri hesab olunur. Baxsanız, Quran-ı Kərimdə Allah Təbarək və Teala özünə ibadətdən sonra bunu zikr edir. Ubudullah və lə tuşrik billahi şeyən və bilvalideyni ihsana və bu barədə çoxlu ayələr və rəvayətlər var. Ağ olmaq əvvəlcədən də dediyimiz kimi bu əynlə yazılır. O bizim dediyimiz ağ, bəyaz o anlama gəlmir. Üzünə gəlmək, üzünə qayıtmaq. Ki onun tərsinəsi bir bevalideyndir. Yəni ata anasına üzr istəyirəm, ata anasına yaxşılıq eləmək. Baxın, o qədər önəmli bir mövzudur ki, bu məsələ. Çox təəssüflər olsun ki, indiki zamanda bu məsələni çox belə önəmə almırlar. Görürsən, uşaqlar ata-anaları ilə elə rəftar edirlər ki, sonradan da özlərini bədbəxt edirlər. Vallahi billahi bu söz həqdir. İnsanlar hər nə ata-anasına edirsə, əvvəlan öz başlarına gəlir. Bu dünyada da zillət çəkirlər. Və o dünyada da zillət içərisində olurlar. Halbuki bilsə ki, baxın, Allah Təbarək və Teala heç bir halükarda icazə vermir insana ki, ata-anasının üzünə gəlsin. Baxmayaraq ki, onlar əgər yanlışlıqda olsalar belə, Quran nə deyir? Onlara uf belə deməyəcəksən. Sonra buyurur ki, əgər səni onlar məcbur eləsələr ki, ən tuşrikə billah, yəni Allah əl-əyazı billah, nəstəcürü billah, Allaha şərik qoşmağa da dəvət eləsilər. Yəni bundan da böyük bir zülüm varmı? Bundan da böyük bir günah varmı? Şirk günahların ən önündə gəlir. Ən birinci günahı kəbirə şirkdir. Buyurur ki, əgər mənə qarşı şirk eləməyə səni dəvət eləsələr, belə ata-ana. Tamam, onlara itaat eləmə o konuda, amma onlarla gözəl kəsir. Onlarla yaxşı rəftar elə, onlara yaxşı söz deyir. Pis söz demə onlarla, onlarla kötü, pis rəftar eləmə. Allah da icazə vermir, nə hikməti var bilmirəm. Hədislərə baxırıq, buyurur ki, İmam Sadiq əleyhissalatu vəssalam, çox cəlibdir bu, çox maraqlıdır bu hədisə diqqət edin mənim övlərim. Buyurur ki, əgər salam bir övlad haqdır, və heç bir şey də eləmir. Və atası, anası ona zülm eləyir. Və olmazın zülmü eləyir və uşaq deməli atasına ya anasına nəzərə nəzrətən maqitə. Nəzərə maqitə. Yəni belə əsəbi bir halda belə nətər deyim. Yəqin hamınız o bir kino vardı İsmail Öcəyana. Orada o İsmailin Allah rəhmət eləsin o oynayana. Orada o bir baxışları vardı, nə cür baxırdı öcə yanına. İndi mən demirəm, onlardan sadəcə olaram o baxışları, nəzərə maq etən. Əgər elə bir baxışlarla, hissli baxışlarla, nə qədəmiz hissli baxışlar baxırıq atanın. O gün gördüm YouTube-da, gördüm ki, indi qalsın harda olub bu məsələ. Deməli, ürəyi istəyən ayaqqabını almadığına görə, qız anasına elə vurdu ki, oradan yuxarıdan o yıxıldı yerə, sonra onu çəkdilər, sonra çəkmişdə anası yıxılan yerdə onu çəkmişdə dilmə və nə sözlər deyirdi anasına. Gör, hara gəlib çıxıb cəmiyyət. O da müsəlman toplumu.
Allah korur. O kız hoşbəxt olacaq mı? Asla və əbədə. Elə bir insan xoşbəxt olmaz bu dünyada. Bu dünyada da zillət çəkəcək, o dünyada da. Hə, bəlkə özünü bağışlatdıra bildi. Bir dənə dua var, duayı məşlul. O duanı oxuyun, o duaya baxın. O nədir yazdı? Bir insan ki, atasının üzünə gəlmişdi, sonra da şil olmuşdu. Və nədir? Əmir əl-Mömin onun yarvaşlarına, o şil halda nədir? Kəbənin örtüyündən yapışıb nədir dualar eləyirdi. Sonra ürəyi yanar Həzrətin. Onun da şansı varmış ki, elə Əmir Əl-Mömin Əl-Sıraqlı Əsləm olub, nəysə ona o duanı öyrədib. O dua məfatihdə var. Əgər Allah qorusun, Allah qorusun, Allah qorusun, hansımız da cavanlıqda bilməmişik, ata-anamızı incitmişiksə, o duanı oxuyaq, bəlkə Allah bağışladı. Buyurur ki, İmam Sadıq Əl-Sıraqlı Əsləm, əgər bir insan ata-anası ona zülm edir və bu, nəzərə maq etən, belə hirsli şəkildə sadəcə baxan, üzünü çevirə olara belə hirsli şəkildə baxan, halbuki haqq uşaqlandı ya, uşaqda suç, günah yoxdur belə baxanda, amma, günah olardadır atanada, amma o baxışlara görə Allah Taala onun bütün əməllərini həbs eləyər, aradan aparır. Hubut-u əmal deyilən bir şey var. Hubut-u alə, hubut enmək, düşmək, aradan getmək. Ən təhbətə əməluhum və hum la yaşurun. Quran-ı Kerimdə bir neçə yerdə gəlir. Bir, məsələn, bir yeri oradadır ki, səsinizi Peyğəmbərin səsindən yuxarıya qaldırmayın. Yoxsa sizin əməlləriniz zay olub gedər. Hubut olar, yəni ən təhbətə əməluhum, əməluhum. Əməlləriniz həbd olar, aradan gedər. Kim idi o ayənin, bu da maraqlıdır. Birinci və ikinci xəlifələr o zaman gələrdilər Peyğəmbər Əkrəmin qapısının önünə və oradan qışqırardılar. Ya Muhammed, əstəxfirullah, belə adı ilə çağırardılar və deyərdilər ki, çıx bayra, çıx bayra söhbət eləyək, beləcək, yekə-yekə qaba-qaba söhbət edirdilər və Allah Taala bu Cürat surəsində olması lazım. Bu ayəni nazil edir ki, səsinizi qaldırmayın, yoxdur, əməlləriniz həbd olar və bu işi görən insanlar var idi, həmişə bu işi görmüşdülər. Kimlər idi dediklərim və deməli, bunların əməlləri həbd oldu. Yəni, Quran işarə edir ki, bunların əgər bir əməli də varsa, bu əməl aradan getdi. İndi sonradan gəldi, gəlmədi, bu sual aradadır. Gərçi bilirik ki, gəlmədi. Amma %100 bilirsən ki, əməli Quran-ı Kerim buyur ki, o iki nəfərin əməli həbd olur. Bir nöqtə idi sizə dedim. Sonra bir yeri də burada ki, ata-ananın üzünə gəlmək və bir neçə yer var. Bəs neynəmək lazımdır? Baxın, sadəcə olaraq bir ikisinə işarə edirəm. Bir neçəsinə yəni işarə edirəm, amma çoxdur. Ondan siz özünüz bilin ki, məsələ nə yerdədir. Yazıblar ki, onlara qarşı olan ikram, təzim, əzəmət, onları böyük tutmaq, onlara ehtiram etmənin ən nəhayət mərtəbəsini edəcəksiniz. Hətta hədisdə oxumuşdum ki, məsələn, deyəlim bir məclisə girmişsən, məscid deyildi, hər nədir də, bir məclisdə oturmuşuz. İndi adətən o İslam məclislərdə, məsələn, deyəlim ki, qədimdə, yerdə oturardılar məclisdə, tamam mı? Deyir, oturanda biraz arxa tərəf, gör nə incəliklərə toxunur. Bu incəliklər belə şeylərdədir. Deməli, önəmlidir ki, bu incəliklərə toxunur. Neçə dənə şeydə incəlikləri görürsən hədisdə gətirir. O nəyə xatirdir? Ona xatirdir ki, bu şey çox önəmlidir. İncəliklərinə kimi gəlir. Məsələn, orada deyir ki, bir bağlaca atandan, onu biraz aşağıda duracaqsan. İndi atanı misal çəkək. Oğulla ata arasında olan münasibət nədir olmalıdır? Biraz arxada durursan ona, ümumiyyətlə, yol yeriyəndə gələcəksin. Ondan həmişə arxada getməlisən, önə keçməlisən. Qapıdan keçən, dəvə və s. Və duranda məclisdə oturanda elə bil ki, bir bağlaca üzü belə atana sarı çevirirsən. Bir bağlaca, belə daim ona baxsa ki, bəlkə bir şey istəyər. O dəqiqə gələsən yanına. Və səni belə axtarmasın. Bəlkə bir şey istəyir, məsələn, oğlunu verəsən ona. Yəni, ikramın, ehtiramın son dərəcəsini qeyd edirlər. Sonra, onların xidmət eləməyə asla
Taksirde şeyde demesin ki bugün zamanım yoktu. Değişim ay bala git filan şeyi al. Ay yok sonra alırım. Ay bu şeyler olmaz. Aramdır olmaz. Sonra onlar istemeden önce o zaruri şeyi onlara sen vermelisin. Birisi var idi deyirdi ki ben hemşe gelirim otoma para veririm ne bileyim ne söhbət edirdi bizim ahlak ustadına. Deyirdi ki o ben hemşe necə deyirlər, o parasını verirəm, bu fərdini şey edirəm, bu cür, mənə deyirəm, o da ne zaman lazım olsa, şey elə mənə deyir, mən verirəm belə falan. Dedim, sənin xəbərin var mı? Sən onu elə bir ki, əzirdin sən o şeylər. Sən elə bir xeyir, yaxşılıq edirsən sən o şeylər. O istəmədən elə tərzdə onun cibinə qoyacaqsan, elə tərzdə onu verəcəksən ki, o istəmədən, tamam mı? Belə bir şey olmalıdır. Elə bir şəkildə eləyirsən ki, səndən istəməsin. O miqdar onun əzəməti getməsin. Ola bilər düşünəsiniz ki, bu məxsus atalara, analara aiddir ki, məsələn, çox mütlər gəlib. Bütün atalara, analara şanlıdır. Mənim əzəmətim. Dedik da, Qurana baxın, hədisə baxın. O şey ki, insanı şirkə məcbur eləyər. Da bundan da şey var mı? Bir insan gələb öz balasını şirkə Allah korusun məcbur edir. Ondan da pis insan var mı? Amma yenə də Allah da icazə verir. Sonra dediyimiz kimi Qur'an-ı Kerim buyur ki, uf belə deməyəcəksən və ondan da da balaca bir söz yoxdur ki, insan desin. Olsaydı zikr onlar da dediyim deyil ki, mühendislər. Uf belə deməyəcəksən. Özü onun ikinci təfsirini də o gün xidmət etdi demişdi. Sonra üzünü turşutmayacaq. Siz Allahu nə qədər uşaq var? Ata anasına üzünü tökülür. Elə tərzdə şeydir. Öz dostları ilə elə deyil, arkadaşları ilə elə deyil, amma atasına, anasına, veli nimətlərinə, onları gecə gündüz onların üçün zəhmət çəkib böyüdür. Görün ona nədir üzünü. Ata ana həsrətdir. Balasının ona bir xoş danışığını. Nə olacaq? Səsini onların səsindən üstə qaldırmaz. Elə olanda nə baş verir mənim əzim? Əməlləri haqqıdır. Orada da əməl. Allah korusun. Zorla namaz kılırız, diyelim ki. Yani namaz kılıp zorla bir bağlanacak, diyelim. Savab elde edilir. Zorla oruç tutup, çetinliğine de yani bir savab elde edilir. Ondan sonra onu beləcə elden verir. Allah korusun. Savabı kazanmak, hemşire diyelim. Savabı kazanmak, elbette asandır. Yani o kadar çetin değil. Onu saxlamaq çetin. Onları saxlama. Onlar elden gedir. Elə belə deyil ki, savabı saxlamışsan, da şey o həkk oldu kitabda və əsla da gedir. Savablar elden gedir. Savabı saxlamaq lazımdır. Və o savablardan gələn o halı, o halı ki, məsələn, deyəlim ki, bir mənəvi bir hal olur ya, üzü nuraniləşir, deyəlim, danışığında, baxışında, hərəkətlərində bilinir. Onları saxlamaq lazımdır. Onlar yığılır, yığılır, banlardır. Yığılır, yığılır, daha gözəl bir şeyə tərbiyyə çevirir. Onların önündə yol getməyəcək. Sonra onların yanında, əgər bacarırsa onların yanında oturmaz. Hani vardı ya, bəzi filmlerde görmüşüz, bəzi padişahlar icazə verəndə oturardılar da, bəzi deyəndə elə padişahlar belədir, icazə verəndə oturardılar, verməsəydilər, məsələn, ayakta, bazıları da asla icazə yoxdur. Ayaqsa durarlar. Bir film var diye gün Avrupa'da uşaqlıqda göstərərdilər. Şahzadə və dilənçi. Orada o dilənçi ona kömək edən birisi olur. O gəlir onun yanında oturanda bu narahat olur. Cəmaat deyirsə, neysin şahın üstündə şahdır, mən ona icazə vermişdim. Belə bir epizod var idi yadınızda oturur. Mesela xaricdə də var. Şahlarının yanında oturmazlar. Görün, İslam-ı əziz, əziz İslam bunu atlayan anlaya deyir. Ata ananın yanında. Əgər mesela imkanın olsa oturma. Böyle dur ya, böyle qabağlarında dur. Xidmətçi de, xidmətçi ol. Elə ol. Allah Teala öz razılığını onların razılığını, onların razılığını ələ gətir. Dördünə dörd işlerin yaxşı gedir. Və nə qədər bacarırsan, onların yanında zəlil kimi özü göstərirsən, nə qədər belə, sən torpaq olasın və nə bilim mi, çox belə təvazökarlığın daha ən yuxarı mərtəbəsini yatırdı. Bu arada bir şey de deyim. Allah bütün ata-anaların canını sağ eləsin, salamat eləsin.
ve ölenlerine rahmet eylesin. Eğer bizden narazı kılarsa Allah Teala bir təhər Əhl-i Beytin kılmak hatır bizlerden onları razı ve hoşunu da eylesin. Duyası eylesin onları. Onların duaları da var. Sonra da kabul olur ölenden sonra da. Deyirlər. Ama tutalım birisi eğer dünyadan gelibsə böyük kardeşin haqqı ata kimi deyirlər. Yani ondan sonra böyük kardeş keçir işin məsələyə elədir ki o ehtiram ona xasdır. Çünkü onun boyunda çok şeyler var. Atasının, anasının gəlin, oruçlarını tutma, namazlarını kıldırma. Eğer boyunda həc varsa, ümumiyyətlə bu vacib şeyleri yerine getirmek onun boyunda farzdır. Eğer borcu varsa onu vermek. Ha, ola bilər başka bir kardeşler, mesela oğullar da eləsin, mesela balacalı kişikler de eləsin. Ama bu, onların boyunda farz değil. Böyük oğlun boyunda farzdır. Ona göre ona itaat da farzdır. Bunlar nöqtə idi mənim əzlərim. Mən qalan zamanımızda bir iki dənə başqa bir mətləbə toxunmaq istəyirəm. Amma bununla ilgili, yəni əxlaq söhbətlərimizdə ilgili. Ara sıra göz gəzdirmək. Təkrar ola bilər, gerçi təkrar deyil indi dediklərim. Amma belə nəzərə çarpa bilər. Amma bu lazımdır. Çünki biz burada, necə deyərlər, istəyirik ki, dönə-dönə bunu demək istəyirik ki, bu oxursun bu məsələ. Nədir o məsələ? Yadınızda olsa bu söhbətlər niyə görə gəldi bu yerlərə yetişdi? Bunun təbii bir məclasına işarə eləmiş. Nə demişdik? Demişdik, Allah təala bizdən nə istəyir? Bizdən nəfsimizi başlamaq istəyir. Nəfs o zaman tanımalıyıq. Bəs başlamaq üçün onu tanımalıyıq. Nəfsi başladıq araşdırmağa. Dedik ki, o 4 qüvvədən təşkil olunub. Və hər qüvvət, əgər ifratda, təhdiddə olsa, oradan günahlar çıxır. Günahlar olmamaq üçün bu 4 tane qüvvəni orta yolda saxlamalıyıq. Və orta yolda saxlamaq üçün nə yapmaq lazımdır dedik? Dedik ki, ifratdan və təhriddən çəkindirməliyik yolları. Saxlamalıyıq. Və onun yollarını birinci mərhələdə yollarını, yəni sadəcə olaraq biz onların adlarına, günahların adlarına və bunlara işarə eləməyə çalışırdıq. Çox az bir miqdarda onların müalicəsinə işarə edirdik. Amma istəyirik bilək ki, hansı günah hansı qüvvəyə aid. Bunu bilmək çox kömək olur. Niyə? Sən onun ziddini bilirsən. Çünki mən görsüz işarə edirəm ki, məsələn, bunun ziddi budur. Bunun ziddi budur. O ziddi ilə deməli çəkirsən, gətirirsən onu orta yola. Və ikinci mərhələdə Allah Taala ömür versin inşallah. Bu artıq daha biraz şey şəkildə, necə deyəlim, praktiki şəkildə mi deyəlim, əməli şəkildə. Ki, nə eləmək lazım? Hətta dualarını hətta bu işi nə cür görmək lazımdır? Biraz daha belə praktiki şəkildə həllini düşünürük inşallah, əgər Allah tanıyırsa. İndi isə daha bir dənə də önəmli bir mətləbə mənim əzlərim işarə eləmək istəyirəm. O gün dedim yarımçıq qaldı. Yarım qaldı. Nədir? Baxın, insan iki dənə və sizin diqqətinizi rica edirəm diqqətli olmağa. 5 dəqiqə diqqətinizi rica edirəm. Çünki bu önəmlidir. İnsan İki dənə şeydən təşkil olunub, bilirsiniz. %50-%50 deyə bilərik. %50, deyəlim, mələkdəndir, %50 heyvanidir. Yəni, insanın bu bədəni ki var, bu maddi aləmdəndir. Maddi heyvanda olan kimidir təqribən. Amma bir ruh da var, ilahi tərəfdən bir ruh da var. O da mələklərdə olan şeydəndir, deyəlim, akıl mı deyimdir, nə deyirsiniz adına. Bu ikisinin birləşməsindəndir. Ki, işte burada şeytanlar deyirdilər ki, məsələn, bir sual kimi onlara yarandı ki ətəc alu fiha mən yufsidu fiha və yəsfikud dima və nəhnu nusəbbihu bihamdika və nüqəddisi lək qalə inni ə'ləmu mə la tə'ləmu. Bir işarə elədilər ki Allah Teala'ya ki soru kimi ki sən elə bir şəxsləri yaratmazsın qan köçəcək, nə bilim fəsad çıxardacaq birilərimi. Niyə görə bunu deyirdilər? Çünki düşünürdülər ki heyvana bir elə bir heyvana artıq bir başarılar da verilsə o heyvan neyin yer məsələn? Onsa onun işi yemək, deməli öldürmək, meşə qanunu nə cürdür? Özünün əlinin altında olanlara belə zülm. Belə deyir ki, o zaman ağlı olsa ki, məsələn, elə bir ki, deyəlim, canavarda olan ağıl, bacarıq, tülkünün bacarığını verəsən canavara. Canavar ondan sonra da nələr eləyər? Elə deyilmi? Belə bir şey ola bilər, düşündülər. Allah Teala buyurdu ki, mən elə bir şey bilirəm ki, sizin. Dediyim odur ki,
İnsan iki tane şeyden teşkil olur. Bedenden, maddeden, bir de ruhdan. Ruhu işare edirik. Ruhun kuvvelerine dedik. Adliye, vehmiye, gazeliye, şehriye. Beşi, beden besine zürdür. Bəs bədənə heç mi işare eləmiyor? Ancaq elə mənəviyyatdan mı konuşar? Ancaq elə ruhdan mı konuşar? Bədənin insanın əxlaqına heç mi yoxdur təsiri? Niyə? Baxıb görürük ki, Allah Resulü sallallahu aleyhi ve aleyhi nə qədər önəmdir. Məsələn, Sünnənün Nəbi kitabı, Peygamber Əkrəmin sünnətləri. Baxın görün, bədənə qulluq eləmək nədir? Əgər qulluq eləməsə nə olur? Qulluq eləməklərin şeyi, məsələn, deyil, bunu yapın nəzafətinizə. Və yüzlərlə, bəlkə minlərlə bu barədə hədislər var. İnsanın bədəninə qulluq eləmək məsələsi. Önəmlidir. Önəmli olduğuna görə İslam buna işarə edir. Amma burada bir məsələ var. Bədəndə də, baxın mənim əzəm, 4 dənə ünsür var. Deməli, ruhda olan 4 qüvvə, burada da 4 dənə ünsür var, maddə var. Yəni, ilk maddə, 4 dənə maddədən Allah Taala nəinki insanı, bütün məxluqatı xəlq edir. O 4 dənə maddə. Özəlliklə canlılar. Hətta heyvanlarda da belə var. Onlar nədir? Hava, su, ateş ya da hava, ateş, su, torpaq. Belə gedək. Hava, hava elementi, ateş, od, su, torpaq. Hələ qədimidən bunu yazardılar. Məsələn, Hippokrat böyük bir alim idi. Hippokratın yazdıqları bu günümüzdə də moderndir. Hətta onun bir qəşək sözü var, deyir. Belə peyğəmbəramiz sözləri var idi onun. Çox gözəl söz. Hətta məsələn, bəzi alimlər onların peyğəmbər olduğuna dair də belə bir görüşlərdə olurdu. Çünki 124 min peyğəmbər vardı, nəbi var idi. Bəzi alimlərin nəzərinə Sokrat, Əflatun, Ərəstu, bunlar da peyğəmbər olurlar. Çünki o sözlər belə kolay-kolay hər insandan çıxmaz onların dedikləri o tür form möhtəva, o tür ağır sözlər, çox dəyərli sözlər. Nəysə, Hippokratın sözü deyir ki, insan nə yersə odur. Və bu çox gözəl sözdür. İnsan yediyi ilə etkilənir, yəni təsirlənir. O yüzden bəs biz bədənə də bir işarə eləməliyik, mənim əzizlərim. Ara sıra bədənə də işarə eləməliyik. Elə deyilmi? Bədən nədən təşkil və nə cür gedirir? Bəs bu 4 dənə ünsür Hippokratın zamanından var. O da yazıb. Yadınızda olsa işarə eləmişdik. Ona görə insanın temperamentləri, insanın məsələn maneraları mı deyim, rəftarları dəyişir. Var qüvvətli, təmkinli tip var. Var qüvvətli, çox belə bir yer qərarsız tip var. Var qorxaq tip var. Var belə ideal bir tip var. Təqribən 4 yerə ayrılır. Təqribən, amma dəqiq əgər baxsaq, təqribən 13, bəlkə də 13 yerə ayırmaq olar. Əgər dəqiq görsək. Amma belə baxanda biz deyəlim ki, ilk baxışda da belə deyəm 4 yerə bölünür bütün insanlar. Doğrudan da əgər bu məsələni qavraya bilsək, onda görəcək insanları tanıyacaq. Görəcək ki, doğrudan belə təqribən 4 yerə bölünür insanlar. Ya sangvinikdir, ya xalerikdir, ya flegmatikdir, ya da melanxolikdir. Bu nə deməkdir? Bunları İslam təyin edir mi? Bəli. Hətta Qurani kərimdə, hətta hədislərdə bu barədə olduqca çox materiallar var. Bu qədər mənim əzizlərim. İnşallah gələn söhbətlərimizə bunu da işarə edəyərik. Çünki onun əxlaq birbaşa təsir olduğuna görə mən bunlara işarə edərim. Sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibin tahirin ve la'anatullahi ala a'daihim ecma'in min al-ana ila qiyami yawm. Assalamu alaykum ya ahla beytin nubuvvah ve mevzer risalah ومختلف الملائكة ومهبة الوحي.